Bugün Beynəlxalq Muzeylər Günüdür. Bu münasibətlə paytaxtda yerləşən yazıcı, dramaturg Abdulla Şaiqin Mənzil Muzeyi ilə virtual tanış edəcəyik. Gördünüz bu bina 1905-ci ildə inşa edilmişdir, amma Abdulla Şaiq öz ailəsi ilə bərabər bu binaya təbii ki daha sonralar köçmüşdür. Mənzil 4 otaqdan ibarətdir. Hal-hazırda gördüyünüz bu otaq bizim muzeyin ilk otağı sayılır və ailəsi bu otaqdan mətbəx kimi istifadə olmuşdur. Abdulla Şaiq qeyd edim ki, həmin dövrdə 3 əlifbab mövcud idi. Kiril, Latın və Fars və Abdulla Şaiq hər 3 əlifbada yazmağı bilirdi. Ve çok da güzel xətti var idi. Bugünkü ziyaretçiler hamısı istənilən vaxtda, istənilən hətta muzeylər gecəsi də akşam saatlerine kadar muzeylər hamısı açıqdır ve ziyaretçiler ödənişsiz bizim muzeylərimizi hamısını ziyaret edə bilərlər. Bizim muzeyimiz küçük muzeydir, Abdulla Şaiqin Mənzil Muzeyidir. Lakin bugün səhərdən artıq səhər saat 10-dan ziyarətçilərin ardı arası kəsilmir. İstiqlal Müzeyində oldum sahildə. İndi Abdulla Şaiqin ev müzeyinə gəldim. Daha sonradan da yəni getmək istəyirəm Cəlil Məmmədquluzadənin ev müzeyinə. Bugün Abdulla Şaiqin ev müzeyində olduq. Burada olmaq olduqca maraqlı idi. Burada Abdulla Şaiqin yaşadığı evdə onun ailə üzvlərlə tanış olmaq, eyni zamanda əl yazılarını yaxından görmək olduqca maraqlı idi. Xoş təəssüratlarla ayrılacağıq. Abdulla Şaiq 1916-1957-ci illərdə 3 övladı ilə birlikdə məhz bu mənzildə yaşayıb, hətta şairin toy məclisi də gördüyünüz bu mənzildə baş tutub. Muzeyin bu otağını biz daha çox ədəbin pedagoji fəaliyyətinə və onun teatr fəaliyyətinə əks etdiririk. Abdulla Şaiqin və Abdulla Şaiqin oğlu Kemal Talibzadənin ailə üzvlərinə məxsus, xüsusilə də qızı Gülbəniz xanıma məxsus xatirə əşyalarıdır. Gördüyünüz bu otaq Abdulla Şaiqin ailə üzvlərinə məxsus qonaq otağı olub və gördüyünüz bu masanın arxasında Abdulla Şaiqin əziz qonaqları bir yerdə əyləşiblər. Neçə-neçə əsərlərin, şeirlərinin məhz təməli bu masa arxasında olub. Gördüyünüz bu guşə, yəni ədibin öz həyatda olduğu kimi çalışmışıq, qoruyub saxlayaq ki, daha maraqlı olsun. Onu müxtəlif şəkillərdə də biz görə bilərik. Baxın kitabçası və həmişə Şahzadə xanım öz həyat yoldaşının şəkli o kitabçanın içərisində qoruyub saxlayırdı. Bu saat da Abdulla Şaiqin öz ailəsinə məxsus saatdır. Və qeyd edim ki, saat Abdulla Şaiqin rəhmətə getdiyi saatda ailə üzvləri tərəfindən əqrəbləri dayandırılmışdı. Gördüyünüz bu rəy kitabına muzey haqqında xoş təəssüratlarımı yazaraq buradan ayrılıram. Nərmin Bəhruzi, Vüqar Xanlarov, Report.